Mənim qaynımın evi de, biz elə gəldik ki, orta evdə heç kəs yox idi. Gəldik, gördük ki, ev yanır. Evdən bir dənə çıxartmaya, heç bir şey çıxarılmayıbdı. Təmiz yanıbdı. Qonşular bizə xəbər elədilər ki, ev yanır, özünüzü çatdırın. Bir dənə oğlu olubdu, xəstə uşaq, o da həyətdə olubdu. Onu da götürdülər, xəstəxanaya apardılar. Evdə nə vardı? Gəlinin cehizi. Elə qaynananın özünün veşi, hamısı, yorğan, döşək, hər şeydə mebel, hər şey yanıbdı. Bir dənə salamatı içinə çıxmayıbdı. Gəldim, mən qardaşım xəbər ki, ev alışıb yanır. Qonşular xəbər, bütün qonşulara da ki, ev yanır. Bir dənə deyib, divar qalıb.